düşününce anam salamıyla masalıcama tanıştım. Salamlarını söyleyeyim. Çok sağ olun. Tedbiri kurduğunuza göre. Ben bütün şehitlerimize Allah rahmet eylesin deyirəm. Qazilərimizə Allah can sağlığı versin. Veteranlarımıza can sağlığı versin. Qazilərimiz, şəhidlərimiz bizim uğrumuzda gedib. Qazilərimiz bizim uğrumuzda, vətənimiz uğrunda, millətimiz uğrunda. Qazi olublar. Ona görə qazi olublar ki, bizim xalqımız rahat dolansın. Onlar bir ayaqlarını itirmiş qazilərdir. Bir ayaqlarını ona görə itiriblər ki, onların milləti iki ayağı üstündə gezə bilsin. Ona görə də biz bir millət olaraq bütün qazilərimizə borcluyuq, veteranlarımıza borcluyuq. Hər bir kəs iki ayağı üstündə gezib, iki əlin işlədə bilən bizim qazilərimizə borcluyuq. Ömrünün axırına kimi borcluyuq, kimliyinə nasıl olmayaraq, içində mən olmaşam. Ona görə də mən bütün millətimə sağ olsun deyirəm. Bu tədbiri burada quranlar, çox sağ olsunlar, burada əziyyət çəkənlər. Tədbir quranlar, bu abidənin açılışını, abidəni burada yaradan xalqıma çox sağ olsun deyirəm. Bizim xalqımız çox qeyrətli xalqdır, dözümlü xalqdır. Ulu Öndər Heydər Əliyev demişdi, bizim xalqımız dözümlü xalqdır. Həqiqətən də bizim xalqımız dözümlü xalqdır. Ona görə ki, 90-cı ildən belə hesablasaq, Azərbaycan xalqı nə qədər şəhidlərdir. Şəhidin 92-ci, 93-cü yoxdur. Azərbaycan xalqı 90-cı ildən bələdi şəhid verir torpaq uğrunda. Bizim içində torpağın masallısı, astarası, qəbələsi, bakısı yoxdur. Torpaq hamısı Azərbaycan xalqınındır, torpaq hamısı bizimdir. Hamımız bir nəfər kimi vicdanla, namusla torpağımızı qorumalıyıq. Və torpağımız uğrunda şəhid olmaya hamımız hazırdır. Torpağımızı qorumalıyıq. Bizim Türk qardaşlarımız var. Biz, Heydər Əliyev demişdi, biz iki dövlət bir qardaşıq. Türk xalqı sağ olsun. Biz hamımız Türk millətiyik. Türk xalqı sağ olsun. Həmişə bizim arxamızdadır. Neçənci ilin müharibələrində də Türk xalqı bizim arxamızda olub, indi də bizim arxamızdadır. Sağ olsun Türk xalqı, sağ olsun millətimiz, Azərbaycan xalqı sağ olsun. Çox sağ olun. Bu tədbiri yenə də deyirəm, burada təşkil edənlərə, əziyyət çəkib, əziyyəti çox olanlara Allahdan uzun ömür, can sağlığı əllərinə Allah dəyməsin. Can sağlığı onların hamısına və bütün Masallı rayonunun cəmatına, burada iştirak edənlərə, icra başçılarına, hamısına öz təşəkkürümüzü bildiririk. Biz həmişə bir-birimizin əlindən tutsuq, kimliyindən asılı olmayaraq. Ona görə onda xalqımız bir xalq kimi həmişə qabaqda gedər. Yox, əgər bir-birimizi dünya mənimdir desək, onda bu dünyada nə dünya olmaz, nə də xalqdan xalq olmaz. Dünya hamısı bizimdir, xalq hamısı bizimdir. Ona görə də bir-birimizin əlindən tutmalıyıq. Heç kəs də deməsin ki, mən kürsüloda oturmuşum, dədə babadan görmüşüm. O kürsüloda oturan oturub, o qədər oturub düşüb, qayıdıb başqası oturur. Heç kəs bir dəfə kürsüloda oturub, ömrü orada qalmış. Oturur, vaxtı gəlir, o gedir, o bir ikilər. Deyib, bizim balıcılarımız gəlir. Onlar böyüyəcək, Allah qismət eləyər, o kürsüloda onlar da oturarlar. Kürsülodan, vəzifədən istifadə eləyərək, aşağı təbqədə olan xalqı əzmək olmaz, tatlamaq olmaz. Biz bir xalqıq, bir vətənik, bir ölkəyik, bir bacıyıq, bir qardaşıq. Hamımız birik, hamımız eyliyik. Çox sağ olun. Allah bütün tədbirdə iştirak edənlərə kömək olsun, canlarına dəyməsin. Çox sağ olun. Allah razı olsun.